Salam əziz izləyicilər. Xırdalan şəhəri Təzə Bazarın yanında 2 otaqlı mənzilimiz satışa çıxıbdır. Burası sanuzel. Bura mətbəx. Sahəsi 77 kvadratdır. 12 mərtəbənin 4-cü mərtəbəsidir. Binada artıq istifadəyə verilibdir. Təmir edib yaşamaq olar. Bura yataq otağıdır. Mənzilin 2 dənə balkonu var. İkisi də binanın yola baxır, binanın arxa tərəfinə baxır. Bu Sısıla baxan binadır. Mənzilimizin qapıları da yaxşıdır. Qapını bağlayan kimi səs kəsilir. Çox gözəl proyekti var. Mənzilin digər balkonuna baxaq. Bu da dediyim ikinci balkon. Bu da eni ilə həmin yola baxır, Kristalın binasına. Binanın həyətində ülkər lahmacun. Yaxınlıqda məktəb var. Çox gözəl yerdə yerləşir. Bütün avtobuslar evin yanından keçir. Binanın artıq tamamlanma işləri gedir. Kanalıma abunə olub, like etməyi unutmayın. Mənzilin qiyməti kvadratı 600 manatdan hesablanır. Sağ olun.